geldin. Sen canunca mın da yes kunafkası ömür boyu işlemekte. Hazır paketle açın bunu. Dini. Açıldı. Alo. Salam mileyim kardeş. Ne terdi? Sizle danışan. Arvadı dövmüş kişini bir yandan da it kaptı klinikasının baş hekimi uzman Kılman Hoca karısı ölmüştü. Bəli. Karun ağrıyır. He, karunanın əlamətləri nə tərdir? Bu dəqiqə səhə deyim. Bu da Cavid 19. He, bu deyim. Bu, kardeşim, arvad ki gələr kişini ikinci telefonla tutar, öydə, dizin. Və onun əlamətləri nə tər olur? Heyecan, tərrəmə, öskürək, boğulma, nəfəs darlığı. Tosunu onunla o eynidir, Cavidlə. He, bu, arvad ki soruşur, bu Seva kimdir ya, Seva yazmışsan bura. Və onda kur öskürək başlayır. Tosunu onunla o eynidir. Mən də öpürəm, qulluq uzlayam. Ara məsafəsi, maskun olsun. Öptüm. Ay yazık.